Və sonda Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən Abşeron yarımadasında aparılan monitorinqlər nəticəsində daş karxanalarının fəaliyyətində bir sıra nöqsanlar aşkarlanıb. Onlara fəaliyyətlərini tələblərə cavab verəcək səviyyəyə gətirmək üçün müddət də verilib. Nazirlik həmçinin meşələrə otlaq sahəsi kimi istifadə edənlərə qarşı da mübarizəni gücləndirir. Daş karxanalarında iyul-avqust aylarında monitoring keçirilib və əksər daş karxanalarının fəaliyyətində nöqsanlar aşkarlanaraq aktlar tərtib olunub. Əksər karxana istismarçılarının torpaq ayırmaya dair sərəncamlarının olmadığı, verilən ekoloji və geoloji sənədlərin vaxtının bitdiyi, bəzi karxana istismarçılarının isə ümumiyyətlə heç bir sənədinin olmadığı məlum olub. Hətta istismarçıların yaranmış suallarını cavablandırmaq üçün onlarla görüş də keçirilib. Karxana istismarçılarına nöqsanların aradan qaldırılması, sənədlərinin tam qaydaya salınması üçün əlavə 45 gün vaxt verilib. Karxana sahiblərinə bildiririk ki, müvafiq icra hakimiyyətindən torpaq ayırma haqqında sənədləri alaraq nazirliyə təqdim elədiyi təqdirdə nazirliyin dövlət ekspertiza idarəsi onlar üçün bütün geoloji və ekoloji sənədlər toplusunu hazırlayaraq onlara təqdim edəcəkdir. Müvafiq icra orqanlarından sərəncam alan hər bir fiziki və hüquqi şəxsə ekoloji sənədlər veriləcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin həyəcan təbili çaldığı daha bir məsələ isə bəzi rayonlarda meşə ərazilərinin örüş kimi istifadə edilməsidir. Malqaranın meşəyə vurduğu ziyan həddindən artıq böyükdür. Bu, ölçülməz dərəcədə böyükdür. Ən azından həmin meşədə toxum töküləndən sonra fidanlar deyə yetişir. Pöhrəliklər, mal heyvan gedir həmin pöhrəlikləri üzür, yiyir, məhv edir və nəticədə oradakı meşənin yaşı oradakı ağacın yaşı qədərdir. O ağac başını yerə qoyandan sonra oradan da meşə məhv olmuş olur. Bu da torpağın deqradasiyaya, eroziyaya gətirib çıxardır. Nazirlik tərəfindən hər il 3000 hektara yaxın meşə əkilir. Buna baxmayaraq qanunsuz müdaxilələr, meşələrdə heyvan otarılması meşə bazasını təhlükəyə atır. Hətta qoruq sahələrinə müdaxilə cəhdlərinə də rast gəlinir. Bu cür hallara qarşı mübarizə isə törədilən xətanın dərəcəsindən asılı olaraq cərimələrin tətbiqi ilə aparılır. Nəzərə alsaq ki, Azərbaycan ərazisinin sadəcə 11,8% meşə ilə örtülüdür. Narahat olmağa həqiqətən də əsasımız var. Sərvər Abdullayev, Famil Acalov, Carçı.